İlhame Hanım salam. Salam. İlhame Hanım, izleyicilerimiz sual verir. Yuxu kimi serialı nə vaxt başlayacaq? Və hətta bəzi izleyiciler elə düşünür ki, Yuxu kimi serialı dayandırılıb. Xeyr, Yuxu kimi serialı dayanmayıb. İnşallah 5-ci sezon başlayacaq. Sentyabrın ortaları start verilir çəkilişlərimizə. Oktyabr ayında efirdə olacaq. İnşallah serial davam edir. Bu sezon nə sürprizlər gözlənilir? Cövdətin fırıldaqları açılacaq? Onu deyə bilmərəm. Onu senaristlər daha yaxşı bilir. Rejissor daha yaxşı bilir. Yəni Rövşən müəllim bilir. Yox. Mənim oğlumun heç bir fırıldağı yoxdur. Heç mən istəmərəm mənim oğlumun fırıldağı açılsın. Mən oğlumu çox istəyirəm. Təşəkkür edirik. Sağ olun.